İndi Hacı Baba müəllimin bizim mahnı ifaçılığı sənətinə bəxş elədiyi bir musiqini, bir nəğməni xahiş eləyəcəyik Babək qardaşımızdan ifa eləsin. Bu hamınızın dəfələrlə eşitdiyiniz Barama adlı bir təsnifdir. Xahiş edirik onu Babək ifa eləsin. Babək, buyur. Səndə olan cazibələr Ay kimdə vardır gözəlim Səndə olan cazibələr Sənə dünyada məgər Aşıq olan da qəm eylə Bəs dün öldürməyəcəksən yeah, Gözəlim dünyanı Bəs dün öldürməyəcəksən gözəlim dünyanı Hər üzü göyçək olanda bu qədər çəmxəm eylə İncimə göz yaşım axsa səni gördükdə gülüm İncimə göz yaşım axsa səni gördükdə gülüm Bahar fəsli bulud şəbnəm eylən Gül göründüydə bahar fəsli bulud şəbnəm eylən Töksən, o da bir aləm eylə Vahidəm ömrümü mən Eşq ilə sərf eyləmişəm Vahidəm ömrümü mən Eşq ilə sərf eyləmişəm Eşq ya öldürən axır məni Ya Adəm eylən Ya Adəm eylən Aşıqəm gözlərimə Vuruldum sözlərimə Aşıqəm gözlərimə Vuruldum sözlərimə Özüm özünə qurban Gözlərim gözlərinə Ey nazlı yan Riskildi yan Onu bırax bana gəl Olur mu yan Boşa sevda çəkənlərin Cəzası var ama Boşa sevda çəkənlərin Cəzası var Aşıqəm gözlərimə vuruldum sözlərimə Aşıqəm gözlərimə vuruldum sözlərimə Cəzası var Aman iki sevda çəkənlərin Cəzası var Bərəyə bax bərəyə Nə üçün baxdım bərəyə Bərəyə
yoksa sevda çekenlerin cezası var. Aman iki sevda çekenlerin cezası var. İki sevda çekenlerin cezası var. Aman iki sevda çekenlerin.